Prezident İlham Əliyevin vətəndaş müraciətlərinə həssaslıqla baxılması və qaldırılan məsələlərin diqqətlə araşdırılıb həllinə nail olunması ilə bağlı qarşıya qoyduğu vəzifələr Sumqayıt şəhər icra hakimiyyətinin fəaliyyətinin əsas hissəsini təşkil edir. Şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcovun səyyar qəbul qrafikinə əsasən növbəti qəbul şəhərin 17-ci mikroyon ərazisində keçirilib. Şəhər icra hakimiyyəti başçısı aparatının məsul işçilərinin, idarə, müəssisə və digər xidmət təşkilatlarının rəhbərlərinin iştirak etdiyi səyyar qəbulda çıxış edən şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin və birinci vitse prezident Mehriban Əliyevanın Sumqayıt və Sumqayıtlara göstərdiyi diqqət qayğı barədə geniş məlumat verib. Həmçinin qeyd edib ki, ölkə başçısının tapşırıq və tövsiyələrinə uyğun olaraq keçirilən belə görüşlərin əsas məqsədi sakinlərin müraciətlərini dinləmək və qısa bir zamanda həllinə nail olmaqdır. Səyyar görüşdə prezident İlham Əliyev tərəfindən əhalinin sosial müdafiəsinə və rifah halının yüksəldilməsinə yönəldilmiş qərarlar barədə ətraflı məlumat verən şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov bildirib ki, Azərbaycanda əhalinin sosial müdafiəsi lazımi səviyyədə təmin edilir. Bu məsələlər daim diqqətdə saxlanılır. Şəhər rəhbəri həmçinin həyata keçirilən abadlıq və quruculuq işlərindən, həmçinin qarşıda duran vəzifələr barədə də ətraflı danışıb. Sakinlərin təklifləri və onları narahat edən problemlər dinlənilib. Onların səsləndirdikləri məsələlər məsul şəxslərin iştirakı ilə yerindəcə araşdırılaraq həlli ilə bağlı tədbirlərin görülməsi barədə aidiyyatı qurumlara tapşırılıb. Qəbulda iştirak edən sakinlər müraciətlərinə diqqətlə və həssaslıqla yanaşılmasından məmnunluqlarını bildirərək onlara yaradılan şəraitə görə Prezident İlham Əliyevə və birinci vitse prezident Mehriban Əliyevaya minnətdarlıqlarını ifadə ediblər. Şəmsdan Fikrətli, Elbrus İsmailov, Dünya TV.